Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Həkimlər naşirəsində yeni müalicəvi xüsusiyyətlər aşkar ediblər. Xarici mətbuata istinadən xəbər verir ki, naşirəsi çox miqdarda antioksidant və digər qida maddələrinə görə bədənimizə çoxlu faydalar gətirə bilər. Bu içki yalnız iltihabı deyil, həm də xolesterol səviyyəsini azaldır. Zəngin antioksidant mənbəyidir. Tərkibində güclü antioksidantlar olan əhəmiyyətli miqdarda Apunicalagans əvar naşirəsində antioksidantların səviyyəsi qırmızı şərab və yaşıl çaydan üç dəfə yüksəkdir. Bu içki həm də güclü antiinflamatuar təsir göstərən polifenollarla zəngindir. Tədqiqatlar göstərir ki, polifenollar prostat, döş, ağciyər, kolon və dəri xərçəngi ilə mübarizədə kömək edə bilər. Nar şirəsi ürək sağlamlığına faydalı təsir göstərir. Ürək damar xəstəlikləri riskini azalda, xolesterolu oksidləşmədən qoruya, insult və infarkt ehtimalını azalda bilər.